Dağlara gidək. Görürsən, deyirəm mən yəndə Məhəmməd də zəni. Hə, dana iş daha gəldi. Məhəmməd də sağa baxıb şişir. Hı. Tez cumur. Nə, elə günüz baxa bilər. Yəndə görürsən, iş daha əvr. Elə xoşum, cazım gəlir, axosum gəlir, gedəm o daha bir gəlir. Gedək də. İpişə də yaparız. Nə, sən də yaşamsan ki, daharda. Hı? Daharda sən də yaşamsan. Harada? Daharda. Harada yaşayıb nənəm bəs. Bu hə, neçə il? Neçə il? Çox. Piyada gedirdi o yolları. Nənəm nə vaxt qalmışdı ki? Təzə, qoca vaxtında, zəlan vaxtında. Dədən sağ olanda. Dədəmlə bu gedib orada qalırdı. Başqa harada qalmışsan? Hərənədə. Dağlarda. Dağlara çox gitmiş. Böyük dağlara, hamısına. Balakirçə. Öbür dağlarımıza, hamısına gitmiş. Anam deyir, şeydə getmişsiniz. Nə bu Laçın dağlarına, laqa bax. Sən görmüsən, bir mən görmüşüm. Xəbər. Dağları. Hı. Mən qəşək gəzmişəm, Allah daima rəhmət eləsin. Ha, indi deyirlər, bilməyənlər bana burada erməni azından ölür. Erməniyə mülk qalıb. Erməni niyə azından ölür? Hələ əni demirəm, elə bala, xalangilin yanım deyirik. Salakətin. Salakətinin çanaqçı bağları. 3 ay, 4 ay bir üstə erməni orada araq çəkirdi. Araq darağdı. Şüşələrdə adamı göstərirdi. Ondan da hər bir adama xətirə. Qozağaçları, belə-belə qozağaçları. Hər bir adama 15 qozağacı düşürdü. Gedirdilər, yazırdılar. Taxtıya, bala. Belə taxtıya yazırdı. Hər küçdə qozuna yapışdırırdı adam familiyə. Deyilən o qozun dibinə bir insan gedərdi. Qozu əlinə belə eləyirdi. Sınırdı, bu yekəlikdə ləpə çıxırdı içində. Onun yəsi azından ölə. Onun da basır hamısı xaricdadır. Bəs nə yeyib içirdiniz orada? Hı? O dağlarda nə yeyib içirdiniz? Biz? Hə. Xolam giləyirdi, biz orada nə yeyib? Ondan əlmə. Azıq mağarası işinsən. Hə. Malımızı, pulumuzu aparıb yeyirdik. Orada yaşırdı, azıq mağarası olan. Hə, mağara orada idi. Bax, neçə dəfə uşaqlarımı yığıb aparmışam mağaraya, baxıblar isə. Azıq mağarası. Zavodlar da qadaq o dəvirdə, ha elə. Araba qayırırdılar, maşın qayırırdılar, yun darağı qayırırdılar, baş darağı qayırırdılar, məlihli bıçağı deyirdilər, bıçaq qayırırdılar, bala, dəhrə qayırırdılar, onlar, cəhrə qayırırdılar, yun darağı qayırırdılar. Biz hələ pomador nədi tanımırdıq, bəhmənini yemiş qarpız əkirdi gənə, biz heç onu da eləmirdik. Niyə? Əkmək zad eləməyi bilmirdik. Bilmirdik. Hə. Bəhmən niyə peynir gətirib, pay yolluyurduq. Onlar da bizə süpürgə qoyurdu, boranı qoyurdu, yemiş qarpız qoyurdu. Ona siz malla məşğul oldunuz? Hə, dəni köçəri idik. Hə, siz köçəri yaşamışsınız? Hə, köçəri yaşamışıq. Bəs gələm, nəşkür. Bəs burada ağaç nə idi? Mənim dədəm Xəndəmir, gör neçə ildir. Qranistdə mal otaranda bir zad gətirib, çəkil çubuğu. Belə deyib, aparacam bunu, görək bizim yerdə belə şeylər əmələlər. Hə. Hə, gətirib ona ki, o ağac indi durur. Harada durur? Bu, dədəm dilin həyatında. Hə, bundan da canavar ağaçdır. Gətirib əkib, deyib, hə, bizdə ağac əmələlər. Bitirmiş. Ondan sonra bu tut olanla nənə, bəhmənli də bu tutu calaqları alıb gətirib. Oturaq olanla nənə, qalxoz qurulanla nənə, urus gəlir, bunlar oturdu, malı tutub alıb, ondan sonra otururlar. Hərəsinə birinə verib, 1000 qoyunu varmış, alıb, hər qardaşa hərəsinə 5 qoyun, birinə verib. Hamısı müştə müsəllim alıb, birlik yaradı. Ondan sonra bunlar ağaç nədir zad, nədir bura? Dəri yeymiş, suymuş. Sən bura ərə gələndən sonra buranı aldınız, dikdiniz, yoxsa buranı bu hər? Hə, mən gələndə yekə buralar düzəlmişdi. Qalxoz neçə il məndən qabaq qurulub. Bu evi sən gələndən sonra tikildi? Bunu, hə, bunu mən özüm tikdimişim. Mən olanda yekə qızıdım. Yekə qızıdım ki, malı yığdılar. Qalxozu qurdular. Bax, onda hələ onda mənim əmim qalxoza girməmişdi.
Söyüdük, dağıydık, gəlirdik. Ondan sonra belə yığın-yığın düzəlirdi adam, müharibə düşürdü. Mən, deməli... O, dünya müharibəsi? Hə, dünya müharibəsi düşürdü. Mən, dədəm qeydi əskərə, gəlməyib, bir bacım, qoşunda qaldı nənəm boyunda. Dədəmdən sonra qoşun oldu. Tam bostan nədir, həkim, qarpız nədir. Bəs nə yeyib içirdiniz, ancaq mal? Hatta mal qarırdı. Gedirdilər dağa dinin, hə. Gələndə də mal satırdılar, peynir satırdılar, yağ satırdılar, dolanırdı. Yerin altından da qazmışdılar, damtıymışdılar. Yekəyə damtıydılar. Belə də bacası var. O damın içində ocağı qalıyırdılar. Süt de orada pişirdi, çörek de orada pişirdi, gelin de orada yatırdı, kız da orada yatırdı, cahil de orada yatırdı, koca da orada yatırdı. Buzakları olurdu, yekirken buzakları. Hele orada bir danadan, böyle körpe buzakdan, soyuqdan, kuz, neydi, koyundan, balaktan buzaklara bağlıyordular, Kur'an hakkı var. Un da orada olurdu, dən de orada olurdu, bundan, motal da orada olurdu. Yağ da orada olurdu. Bax, xeyli idi. Yerin altında? Hə, yerin altı idi da. Tüklü də bacadan çıxırdı. Ocağı da belə, əlinlə belə, bax, belə qayırmışdılar. Orada da ocaq qalırdılar. Elə yaşayırdınız? Elə yaşayırdınız? Hə. Bura da incanlar. Mən yekəm, bu rəylərdən sonra da çıxdı. Yazmıdır, he, bu evlər, bu kərpiz evlər çıxdı. Hə, yox, əvnə. Hara gedirdiniz, orada yeri qazıb, orada yaşayırdınız. Yeri qarqozan tikirdilər, qarqozan sonralıqdan. Həm o qabaqçılar, demirəm, dam, yekə damları. Ortasından da uzaq yeri götürürdülər belə. İçin sıvıyı beləmirdilər ilə? Ha, nə, damın nə içir? Ha, üstünə belə-belə ağaçlar qoyurdular, üstünə qarqo döşürdülər, torpaq dökürdülər. Hə. Ortadan da bu yekəlisə bacası olurdu. Qalbi çıxırdın üstünə, elə gələn ki, hara çıxır. Bax, eyni idi. Onda hamı elə yaşayırdı, yoxsa siz köçəliydiniz deyə? Ha, tam, bu kənd tamısı. Yağlıbən tamısı. Yağlıbən tamısı elə yaşayırdı. Köçəliydi də, hamısı. Hə, demirəm, qalxoz qurularından sonra köçməyə qoymadılar. Hər yanında beş malı, bir nənənə dağ nə edəcəkdir? Hə, gütmədi. Gedirdilər, hıqtar vururdular, nənəm götürdü. Onlar hıqtarı əmək günü ayırırdılar. Ona qənd alırdılar. Qolxoz bölürdü, qət verirdi, çay verirdi, düyü verirdi. Pulu da, ondan da pul da verirdilər. Gedib özün tükənlər pul alırdı. Belə qənd alırdı, çay alırdı. Dana puluna işləyirdi. Qolxoz dana, qolxoz nə deyirdi? Hə. Kimlə qədir işləyirdi, yazırdılar. Axırda da hesab eləyirdilər, haqqı verirdilər. Bəs bu müharibə vaxtı neynədir? O müharibədə. O böyük müharibə sizə təsir eləmişdi. 10 yaşında ağır kəsən yekə qızıdır. Onda ac qaldıq, çörəksiz qaldıq, çoruq çəkdik, amma müharibə haradadır görmədik. Hmm. Harada olurdu, heç səsini də eşitmədik, güllə səsini də eşitmədik, heç samolyot da görmədik, heç harada yaşadı, onu bilmədik. Amma acdan üstündən çoruq çəkdik. Çörəksiz biçim biçən olmadı, kişilər dərman edirdi, üydən olmadı, əkən olmadı, büyəcən olmadı. 5 il körlük çəkdi. Hə, yükə qızıdım onda. Hə, ondan sonra da bu müharibəni gördüm. İkisini görmüşüm ben. Hə, bu birisi müharibədə neynədiniz bəs? Bu birisi müharibədə qaçdıq. Qaçdıq ilə. Qoyduq ilə belə də bir şey qoyduq belə. İçindən indi xırım xırda. Yorqan döşək, undan nə götürdük, bax o evindən bir bizim taxılımız qaldı, navesimiz. Gəldim, gördüm, daşıyıblar, yeridir. Və qoldu. Neçə ay qaldınız orada? Qaşqınlıqda. Hə, qaşqınlıqda. Qaldıqda, 2 il qaldıq. 2 il? Hə, 2 il qaldıq. 2 il qaldıq, elə gələn gəldi, getdi, əfqanlar burada olanda gəldi, getdi. Həmmə... Arvad uşaq gəlmədilər, hara əlirdi arvad uşaq, Afqanın içində nə gəlir. Yedilərini yedilər, dağıtdıqlarını dağıtdılar.
Ondan sonra da geldik falan, bir de tezevine ben. Bir de duvaradan. Evlerde yandırdıkların yandırmışlar. Uçurttuğunu uçurtmuş. Dev onu gördüm. Söktükleri yerler. He. He. Söküp yandırıp. He. Hele zulüm elediler cemaatı. Kaçtık gittik de ne ezak çektik. Mektepte, orada, burada. Bir karnı az, bir karnı tok yasadık. Ne yiyince yasadık. Buzdu da uzak mektep. Pusu yok, tadı yok. Onu İran getirip suha verirdi. Valla. İran takladı bizi. İran. Lobya verirdi. Adıyal verdi. Onu kömeğiyle İran. Bizi hamle onda İran takladı. Onda İran takladı. İran bize çok kömeğiyle. Kömeğiyle. Kaloş getirip verirdiler. Un verirdiler. Her şey verirdiler. Deyirlər ki, İran pişdi, amma yox, onda İran saxladı bizi. Bəs onda siz iki uşaq olmuşsunuz da, bir qardaşın, bir sən. Onda hamının uşağı az idi, yoxsa evlərdə qaldı? Hə. Məsələn, sənin özünün 11 uşağın olsa. Ha, sonra oldu, o müharibədən sonra. Müharibədən sonra hamıca çox uşaq oldu. Amma ondan qabaq hamın az uşaq var idi. Ondan sonra hökumət pul verdi, çirikləndirdi hamını. Yox idi, canı sağılmışdı, tek zadı qalmış. Adam qalmamış. Hə, adam qalmamışdı. Çox uşaqlıya yaxşı pul verdi, zadilədi. Arvatların da hamısı cavana damaqdan doğdu. Yoxdur mu tezdə? İndiki kimi qaydı, hələ iki uşağı gücü saxlayır. Öz malını, öz pulu, gecirdin, işləyirdin buradan. Nə qadir pul qazanırdı. Hə. Onda əmək haqqıydı ben özüm. Kim 10 uşağı da olan olurdu, 8 uşağı da olan olurdu, 5 uşağı da olurdu. İndi ama deyirlər iki uşaqdan artıq saxlayabilirim, meyinirəm uşağı. İndi heylədim. Ama onda hükümet deyirdi doğru. Bir uşaq ölsə, körpü ölsə. Olanda bir körpü ölsə, həkimləri dustaq edirdilər. Ya, doğrudan. Valla Kur'an haqqı, o körpə niyə ölüb? O körpə niyə ölüb? O körpü ölübcə sən ölür. Ama şimdi duyması da. Şimdi biz elə zaman ölmüşük, siz görmüyorsunuz. Gene elə kaçan kas kıkınlıqsa da, babas zamanıydı. Bu mukruf çıxdı sıçdı üçün. Mukruf sıçdı üçün. Hər zamanda görsən də bir şey çıxır. Hə, əvvəllər bunlar hər Quran haqqında qrif tuturdu. Bibilərim qrif tuturdu. Peyğəmbər haqqı gözümlə görmüşəm. Damın dəhlizinin üstünə axşamdan suyu qaynadırdılar, dağ su. Qoyurdular, səhər əlcəncə buzu doğrayıb yerdilər ki, qrifin dərmanı. Ha. İndi bu soyuq su vuran diline vuran var. İndi dəlilər soyuq su vurmaz, beyni al çıxar. Bunda deyirəm, onda zamanı bambaşqa. Anam deyir ki, nənəm deyir, bir dəfə də elə nəsə ulat xəstəlik yayılıb, ham elə evinin altında ölürmüş. O, bir dəfə xəstəlik yayıldı. Neçənci il idi? Kavxalı deyirdi, deyirdilər, kütreydi də nə? Bisküllə dəri idi, onunla da kavxalı idi, aşağı. Sənin neçə yaşın var idi onda? Onda da yekə ağlı kəsən qız idi. Hə. Hə. Nənəm dil dedi ki, atamdan dedilər ki, kavxalı da ölür. Səhər ölü yerinə edəcəyik. Hə. Qaynar vatları da yanında da nə? Hə. Dedilər ki, kavxalı ölür. Az bir saat çəkmədi, gördük nənəmgil qayıdıq gəlir. Nənəmgil nəyə qabısının altında cümbam. Deyimə dərman vurmuşmuşlar. Nənə, niyə tez qayıtdınız? Dedi, bala, deyirlər xəstəlik düşür. Baba xəstəlik düşür. Baba? Baba, baba xəstəlik düşür. Moskovadan uruş gəlir. Onları dərmanlayır, iğnəliyir. Orada adam bıraxmır. Nənəm bir qadır, amma bizim obaya düşmək. Hə, neçə ildə mənim babamın, qocamın dəvrində ha, o vədədə düşür. Hə, o vədədə elə bir xəstəlik yayılır. Hə, o vədədə bir elə xəstəlik düşür. Onda da el olub ki, deyir, Allah uzaq eləsin, əv boş qalır, ve? Hə. Bir əvə düşəndə, hesab elə o əvdə nə qədər küflət var, hamısı qırılıb. Hamısı. Əv boş qalır, bax, elə xəstəlik olur. O mənim babamın qocamın dəvrində, hə. O vədədə. Bircəki elə düşür, bu kəvxaldı. Sonra uruş gəldi, yenə Moskovdan uruş gəldi, kürəkdən, kürəyimizdən yığdılar millət hamısı. Bir insan qoymadılar bana. Kürəkdən hər yə bir iğnə vurdular bana.
Kürəkdən onu da yeri süsdü, bax oldu belə. Kürəyi zeynə vururdular. Hə, kürəkdən hər yə qolcu alırdı. Bax, onda da bir iğnə vurdular, dedilər ki, xəstəlikdir. Hə, amma adam zat ölməmişdi, yoxdur, xəstəlik yoxdur. İndi elə gəldilər, vurdular, dedilər ki, vurulub yana düşəcək. Fərman kişi vardı, o fərman kişi qoymadı arvadına. İğnə vursunlar. Hə, deyir ki, bir kişi bir arvada baxar. Hə, pravın kişiydi, qoymayıb arvadına. Ha, o da evinə söyləcək, ha, evinə min yaşadı. Hə, ölürdü. Hə, bax, bir də onda, heylə kürəkdən, o kürəkdə dedilər kimdə xəstəlik varsa, dayına ciyarı xarabısa, onun ya ürəyi xarabısa, onun yeri süşəcək. Elə dedilər, hə, elə adam vardı, süsdü, yarı oldu. Ürəyi, kürəyi? Kürəyi, hə, elə yaxşı oldu, süsdüsə də yaxşı oldu. Bu peyvanda döyəndə yeri yarı olmurdu, heylə yarı oldu. İndi sonra da ölüm de olmadı, eliyen de olmadı. Şey, ta ondan beri yoktu. Ondan beri ta ben yaşımdan görmemiştim. Ne hastalık düşmüyor. Grip, o hiç grip bilemez oluruz. Sen özün biraz ciddi bir hastalık keçirtmişsin, neyse? Bütün hayatın boyu, ağır. Bir cezat keçirttim zaten. Geldim buraya, kaşkınlıktan gelenden sonra malaria. Ha, malaria. Ha, 7 defa malaria keçirttim. 7 dəfə Allah. O qızım ilə yanırdım, qızım birdən 40-a çıxırdı. Bir kinə dərmanı, nə qədər malıcə eləyirdilər, xeyri olmurdu. Bircə kinəsi vardı, elə gətirirdilər, verirdilər. Atan kimi qorxurdun, dururdun, ay bunu üçün görürdün, gücün görürdün. Bir də heylə gələndə bir də olurdun. Sonra ona bir dərman gətirdilər, 40 dərmanı. Rəngi belə sarımsıl təki. Dedilər ki, bu qırt dərmanı atmasanız, həməşə tutarsınız. Bu qırt dərmanı atdıq, heç ondan sonra sayıq nəkətdə, kəsəkdə bir insan tutmadı. Çəkildi ki. Qrip tez-tez keçirdirdin amma. Hı? A, qrip nə var? Qrip elə hamı tuturdu, bundan ona dəyirdi, ondan ona dəyirdi. Bəs xəstənində özün necə sağlar? Hə, qripə paşqına yolunu olmurdu. Qripə kimi də cad verir. Dərman heç qrifə ölümdə yavutmurdular, heç qrifə yerə də girmirdilər elə, burnun çəkə-çəkə, qar yağ. Qrif sizin dövrünüzdə də var idi o vaxtı. Hətə, qrif həməşə var. Yəni, sən heç anandan, anabın atası ki, baban gizat haqqında soruşmuşdun, onlar da maldarlıq nazadına məşğul olmuşlar, hamısı. Onlar oturaqıdırlar. Oturaq? Hə, nənəmin nənəsi ilə oturaqıdırlar. Bax, daşəvləri də var idi. Qaçarlardı. Bunlar oturaqdı. Xar yalvən də oturaqdı, köçməzdilər. Bəhmənli köçməzdi, oturaqdı. Bizim bu kətlər, babıdır, bu araytılıdır. Bunlar köçürdülər. Yalvəndidir, köçürdülər. Kərimbəyli köçürdülər. Bəs oturaq nə işlə məşğul idilər? Bəhmənli bostan əkirdilər. Hə, bostan. Onun taxıl əkirdilər. He, belə şeylər. Bizimkilər də köçəriydi, yerləri vardı, deyəm, torpaqlar, hər adamın özünün ayrı-ayrı yeri vardı. Dağa getməmişdən, yer əkirdilər, zadı. Dağdan da qayıdıb gələndə biçirdilər, tayalayırdılar, gəlib taxıllarını döyürdülər, özləri götürüb yeyirdilər. Qaldım, qaçay bahasına da yağ satırdılar, mal satırdılar, demirə, heylə. Birinə indiki kimi dəydi, birinə bir ona yanası dəydi, deyirdilər ki, ət yemək istəyirik. Səni bir danağa kəsirdilər, hə, kəsirdilər, alışma eləyirdilər, bölüşdürürdülər. 10 gün ara çəkirdi, ət qutaranda. Mənimkini kəsirdilər. Mənim danamı kəsirdilər, yenə bölüşdürürdülər. Hərənin qapısında 100-150 mal var. Yenə mənimkin kəsirdilər, heylə-heylə, çatın kilo ət almaq yoxdur. Hə, elə kəsirdilər. Heylə özlərinkin kəsirdilər, özləri də alırdı, özləri də yiyirdilər. İndi amma yox, indi kilodan baxdım. Sən özün nəyə çox yerdin, ət yiyən idin, yoxsa otları tərəvəz xoş gördün? Tərəvəz nə əzirdi onda?
Bilmirəm, sana hiç tanımırdıq lobya nədir. Onlar edirdik, orada lobya görürdü, erməni gətirib satırdı. Gilas aparırdı, erməni satırdı, onu alırdılar. Bal gətirib erməni satırdı, dəhməz gətirib erməni satırdı. Buranın ağacı vardı, Şamlı ağacı. Burada şəkən vardı, kərəmələ çıxı. Heç tanımırdıq, pomador nədir tanımırdıq. Qatıqsa yerdiz ancaq, yoxsa? Yabanlıq yerdik, ət yerdik. Horra... Əti çox yerdiz da, yəni onu yox, demək. Horra yerdik, horra yerdik. Qaromaş pişirirdilər, əvristə pişirirdilər, hədik pişirirdilər, xasıl çalırdılar, aş pişirirdilər. Bax, töyüq da saxlamaq heç tezdir. Töyüq yox tanımazdıq. Yuxarı yalvət saxlardı. Yuxarıkilər, oturaq olanlar. Oturaqlar saxlardı. Biz amma qaz nədir, ördək nədir, heblə şeyləri tanımazdıq. Bizimki ilə oydu ki, mal, maldarlıqdır. Maldı aldı, yığdı. Alış yığanla nənədə dedi, gir qalxozda, qalxozda işdə yedən. Ondan sonra da hamını girməyəni cərmə elədilər, girməyəni axt elədilər, tutduqların tutdular, sürdüklərin sürdülər. Hamısı qorxusundan girdi qalxozda dəni, girdi işdədi. Hə, məcbur işlətdilər yəni. Hə, canı, pambıq əkdi, taxılı, qalxoz əkdi taxılı. Qalxoz əkdi, sana da əmək günün haqqını verir. Ta orada qazanmaq yoxdur. Biz elə gün gördük, görməyəsiniz siz. Birdən qabağımızda çörəyi yediyimiz yerdə uzaq keçir. Bir əylirdi, pürürdü. İlk insanlar kimi yaşamışsınız, siz? Hə, İmam Hüseyin Haqqıbırdan üf eləyəndə uzaqdan qov qalxırdı. Tökülürdü yediğimiz yemeğin içine. Bəs onda qəbristanlıq var idi, yoxsa orada kimsə ölüb eləyəndə? Burada yox, burada yoxmuş. Bizdə yoxmuş. Deməli, burada ölənin aparıb yuxarı yalvətdə bastırırmışlar. Hə, bizim yuxarı yalvətdə bastırırmışlar. Onu soğralıqdan, bura köy salanına nənə, bura qəbristanlıq qoyurlar. Bir oğlan ölüb, kətdə. Onu bastırıblar, 3-4 gecədə zad eləyiblər, keşiyi çəkiblər. Bunlar ki, hə, çəkkal-çıqqal yeməsin. Bəs aynı oyun gəlib, eşər nə idi? Biraz üstünə kol atırdılar. Hə, iyiyə gəlir də onlar. Hə, bəs dəni kol atırdılar, kolun da üstü torpaq çəkirdilər. Hə, ta üstünü bastırmaq, simen satı yoxdur. Torpağla biraz bastırırdılar dəni. Hə, indi qabırsanlığa girirsən, hiç çıxmaq istəmirsən, deyirsən. Hə, ona bak, o şəkilə baxırsan, bu şəkilə baxırsan. Hə, göçək. Zada baxırsan, cavana qozuya baxırsan, çıxmaq istəmir, hamı onda ilə ləyəqin belə atıb getmirdi. Onda ördün, illa buradan çıxdı, şatırdı o biri qabıra. Tıspaq oradan çıxdı, girdi o biri qabıra. İlanlar indi yeyirmi, şey yəqin məyək. Hə, bəs nə qarırdı? Hə, hər şey var idi qabırsanlıqda, hər şey var idi. Amma indi istəyirsən tək get, yıxıl, yat orada. Heç adamın ağına bir şey gələr. Hey, çox pis zamana görmüşük biz, valla. Mən çox pis zamana görmüşük, valla. İndi üstünə dəmir qoyur, dəmir döşüyürlər, dəmirin üstə heblə dəmir qoyurlar, onun üstdən sarafa salırlar. Səncə hansı yaxşıdır? İndiki. İndi mən fikirləşirəm ki, Allah elə yaradıb ki, o öləndən sonra biz nə tər yemirik, malı, heyvanı, qoyunu. Bizi də öləndən sonra tanış da ruhumuz gedir da, ilan qurbağa yesin. Hə, bəs, girib yeyirsən da, indi onun altında da, axı heç görmürsən də, ilan girdiyində görmürsən axı çoraq. Heç həmin eləmirsən axı burada ilan olar. Hörülüzdür də, nə diddən atdan yuxarı hörülüzdür, simetdir, petondur. Axı, ora heç inanmırsan ki, axı, ilan girə, qurbağa girə. Amma onda açıq idi də, nə? Yeriyirdi, ayağını düşürdü qabıra. Onda inanardın ki, ilan qurbağa yeyir. İndi inanmazdın. Sən anan atan neçə yaşında rəhət edin? Nənəmin 70. 70? Hə. Bəs atan? Atam hərdirdi. Ata görməmsən? Yox. Hə, müharibəyə. Hə, vətən müharibəsi. Onda gedib. Mən nələm, atası elə idi. Hə, atasız. Hə, mən onu bilmirdim. Hə, bahisi ölmüşdü, mən də ikimiz atasız. Qoşun nənəmin qarnında qalıb, heç görməyib.
Kətdə səndən yaşıt kimsə var? Burada, məndən yekəsi də var. Kişilərdən. Kişilərdən? Hə, kişilər tez rəhmətə gedir. İndi heç az yaşlı kişi yoxdur. Şəhərdə tez rəhmətə gedirlər. Bu kətdə kəndin havası, təbii yeməyi falan. Hə, nə isə də. Məndən olanların ilə 70 yaşı var, 60 yaşı var. Hə, hə valla. Gündə neçə dəfə yemək yeysən? Görmüşsən, yediyim. Bir, iki dəfə? İki dəfə, yesəm iki dəfə, yeməsəm bir dəfə. Onda da bekarı belə. Azar. Hə, onu, heç onu çıxmışdır. Mənim əlimdə qidir yiyirəm. Ne? Mənim əlimdə qidir yiyirəm. Köhtü. O vaxtdan az yiyənidin, yoxsa axır vaxtda? Az yiyənim, elə əzəldən az yiyənim. Az yiyənsən. Hə, az əzəldən az yiyənim. İşləyib eləyəndə də az yiyirdi. Hə, onda da az yiyirdim. Qızlar gülüşürdülər mənim körək yeməyimi. Yoldaşlarım. Deyirdilər daş günah, nə yersən indi sən. Onda da mən elə əzəldən nə isə mədəm ağrıyır. Çox yiyəndə mədən göstərmiş. Hə, mədəm ağrıyır. Elə bir yemək var ki, onu vabşi yemirsən, deyirsən bu mənə düşmür. Yox, indi də mürəbbə yemirəm, bəyməz yemirəm. Oradan atladın, gəldin. Kökə pişir bir heylə görürsən, dilimi də vurmuram. Hə. Üzümə də gətmirəm. Bir çörək, elə bir belə çörək. Bir də bişmiş olanda, ağlıma çatan bişmiş olanda elə hortladıram, söz gəlimi qızadır. Olmayanda da o toyuğun bir tikə qoyurlar, bir tikəni də həll eləyər. Amma mənim yadımdadır ki, sən bu otları da yığıb ətəyə gətirirdin, nənə bu gizitkəni. Ha. Onları nə üçün elə? Gizitkəni bişirib, hə, dərman demişdilər, amma. Həkim demişdi, dərman. Hə, həkim, gizitkəni bir də it vururum. Onu? Hə, çayda qaynat, iç. Bir də gizirkanı demişdi, həkim demişdi ki, qaynat suyun iç. Suyun içirdin? Hə, suyun iç. Nə dərmanı idi? Mədəmə. Hə, mədəmə. Mədəmə. İndi deyirəm, qol qıçam tutulur ha. Həmən o tutulmağa. Hə, xeyir edirdi sənə? O, dərman xeyir edir. Dərman xeyir edir. Hə, dərmanı var, atırsan. O xeyir eləyir, o da deyir, nə bilim, qara ciyara zərər eləyir. O dərmanda qara ciyara zərər eləyir. Sən amma dərmandan elə yayınan deyilsən, xəstələndə çirsən dərman. Hamısını nə versələr atıram. Hə, dərman hə, atırsan. Birində ən atmadım, nə versələr uduram. Qorxumla ki, elə xeyri var, o istəyir xeyri olsun, istəyir olmasın. Nə dərman alsam, hamısını atıram. Birində ən atmadım. Atacağım xalan. Zad eləyir, alır, gətirir, o zərmanın birini də atmır. Bəlkə birini atır, bir görürsən, ceyranın, xadcanın bir torbası, az bu zərmanı həngəniz almışsınız. O deyil, mən almışam, bu deyil, mən almışam, buna pulunu vermişsən. Alıbısan, atıydın. Atmayacaqdın, almayacaqdın. Niyə alıb, burada bir də qalır, qalır, götürüb atırlar əl, burada. Amma mən birini də atmaram əl, elə hamısını atıram. Canımın dərdindən atıram ki, biri xeyir eləməsin, biri eləsin. Nə, babam bu gün neçə ildə olub? Baban 22 ildir. 22 ildir. Qaçan, qaçdıq gəldik, baban yazıq nə qaldı? Kişilər çox quruldu. Bizim kətdə kişilər çox quruldu. Arvadlar yox. Qaşqınlıqdan qaydanan ənə kişilər çox qırıldı. Kişilər hamısı qırıldı, bax. Qəhrəman öldü, qoşun öldü, ağalar öldü, həkimxan öldü. Ondan nədir? Hər dənə kişi çox qırıldı, çox. Üzümü sevilədindir də bu müharibəni də görsək, görsəm, Allah eləməmiş ki, üçün görürəm. Üçün görürəm indi. Biri qabaq vətən müharibəsi, biri də keçidiyimiz. İndi bunu da versələr, üçündən. Bunu da elə üçün deyilsən. Mədən müharibə şəraitində yaşayırsınız. Hı? Müharibə şəraitində yaşayırsınız. Hər dənə deyirəm dənə, valla. Deyir üçün deyir. Hı. Hər dəqiqə qorxursan ki. Hər dəqiqə, hər dəqiqə. Samaliyot bayaq oraylarında. Adamın ürəyi qırılır ki, ay Allah, bunu görən nə qayrır burda? Nə, cavanlara nə məsləhət verərsən?
Ne verdim ne Allah versin nasıl artı. Vallahi nasıl artı Allah versin. Yox da indi sən neçə il yaşamısan da təcrübən var. Hə, təcrübəm vardır. Hə. Niyə ki? Mənim canlı təcrübəm yoxdur. Bildiyimi də etmişəm. Hər vaxt o heyləsən mən. Çətin günlərindən necə çıxırdın? Hə. Çətin günləri Allah eləməsin görəsiniz. Valla Kur'an haqqı görməyin, yazıqsınız. Yarıyın. Talihiniz gətsin. Çətin gün görməyin. Bizim kimi tikib, qoyub, qaçıb. Gəlib quru yerdə yaya durduq. Nə gün görmüşəm. Malı qapıda 30-40 malı qoydum, getdim. İranlı yığdı, apardı, yedi. Təzədəndən indi birinə qoymuşam, indi də. Sıfırdan başladınız. Hər şey itirdi sıfırdan. Əvin üstü vuruq dağıtmışdı. Bu əvin dalına baxmışsan, nə tər eləyir. Bir tərəf buranı yuvub götürüb getmişdi. Üstü görmürsən, nə gündədir. Duvaradan dəyir bu bəs. Bir ağıt ayran deyin qaldım. 4 mal aldım. Qayıdıb gələndən sonra. Biri qısır çıxdı. Biri süsüz çıxdı. Hə. Heylə, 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 heylə. Birini aldıq, doğa bilmədi, öldü. O yengində olandıq.